Şükran kitab evinin rəfləri arasında gəzmək hər dəfə yeni bir kəşf kimi hiss etdirir. Bu dəfə də orada aldıqlarımı sizinlə paylaşmaq istəyirəm. Kitabların, dəftərlərin, bəzəkli aksesuarların, rəngarəng parlaqların və daha nələrin içində seçdiklərim mənim üçün həm faydalı, həm də ruhlandırıcı oldu. Ən sevdiyim hissə isə burada hər zövqə uyğun məhsulların olmasıdır. İstər oxumağı sevənlər, istər də hədiyyə axtaranlar üçün hər məhsul sanki xüsusi seçilib, maraqla və zövqlə hazırlanıb. Bəziləri işimi asanlaşdırır, bəziləri isə sadəcə baxmağa belə günümü gözəlləşdirir. Üstəlik mağazadakı mehriban atmosfer və gülərüz xidmət də seçimimi daha da rahatlaşdırır. Əgər siz də həm keyfiyyətli, həm də fərqli məhsullar axtarırsınızsa, Şükran kitab evini mütləq ziyarət edin. Hiss edirəm ki, oradan əliboş çıxmaq mümkünsüzdür. Bu paylaşımla aldığım məhsulları biraz da yaxından tanımağa çalışacağam. Bəlkə sizə də ilham olar. Bu yaxınlarda Şükran kitab evindən etdiyim alış-verişdə həm özümü, həm də gündəlik həyatımı biraz da gözəlləşdirdim. İndi isə aldığım məhsulları sizinlə bölüşmək istəyirəm. İlk olaraq yemək qabı və su qabından başlamaq istəyirəm. Həm keyfiyyətli, həm də dizayn baxımından çox bəyəndim. Xüsusilə gündəlik istifadə üçün çox rahat və sağlamlıq baxımından etibarlıdır. Göz oxşayan rəngləri və istifadə rahatlığı ilə vazgeçilməz oldu. Daha sonra dəftər və qələmlərə keçdim. Yazmağı sevən biri kimi dəftər seçimi mənim üçün çox önəmlidir. Şükran kitab evində tapdığım dəftər həm kağız keyfiyyəti, həm də dizayn ilə məni valeh etdi. Qələmlərə gəlincə, rəngli qələmlər və flomasterlar tam bir rəng festivalı yaratmaq üçün ideal seçimdir. İstər gündəlik qeydlər, istər rəsmlər, istər də planlamalar üçün çox yararlıdır. Qısaca, Şükran kitab evinin rəflərində hər yaşa, hər zövqə uyğun bir şey tapmaq mümkündür. Mən bu dəfə gündəlik ehtiyaclarına qarşılayan, eyni zamanda istifadə etdikcə sevinç gətirən məhsulları seçdim. Siz də yolunuz düşərsə bu mağazaya baş çəkin. İnanıram ki, siz də oradan əliboş çıxmayacaqsınız. Necə demişlər, Şükrandan alın, şükranla qalın.